ki, dövlət qulluğundan müsahibə mərhələsində ikinci ən böyük məsələlər, böyük məsələlərdən biri də dünya görüşüdür. Çünki dünya görüşünü bir çox tələbələrə ən çətin çəkdiyi yerin dünya görüşüdür. Nəyə diqqət yetirmək lazımdır, onu sizə izah edəcəm. Dünya görüşündə ən son YouTube-da paylaşdığım videoya baxsanız 95 və 5% məsələsi var. 95% məsələsi nədir, 5% məsələsi nədir, onu izah edəcəm. Əgər siz 5% Yəni ki, bir mürəkkəbdə müsahibədə nə tip suallar verir? Çox qeyri-ad suallar verə bilərlər. Məsəl üçün, filan yerin adı nədir? Filan tutan adı harada yerləşir? Bu, 5%-in içindədir. Bizə bilməyən suallar verilə bilərlər və qeyri-ad suallar verə bilərlər. Bu, 5%-in içindədir. Yerdə qalan 95% isə sırf müsahibədə hər dəfə verilən suallarından aiddir. Məsəl üçün, deyir ki, filan ilin ikinci nə ilə elan olunmuşdur? Azərbaycan Respublikasında sosial inkişaf və iqtisadi inkişafından danışın, İlham Əliyev və Heydər Əliyev haqqında danışın, sonra 44 günü vətən müharibəsindən, 1-ci dünya müharibəsindən, 2-ci dünya müharibəsindən, 1-ci Qarabağ müharibəsindən. Bax, bunlar sırf müsahibədə konkret olaraq verilən suallardır. Bəs nə yaxşı, hansı suala verə bilərlər 44 günü vətən müharibəsindən? Onların bütün materialları bizdə var. İnşallah sizinlə əlaqə saxlayaraq mənim o materialı əldə edə bilərsiniz. Bax, ümumiyyətlə sözün qısası dünya görüşündən mən indi bilirəm ki, siz oturub oxursunuz orada, bax, Təbriz bəy, siz indi 3 gün sonra müsahibəyə girəcəksiniz. İndi oturub dünya görüşündən hər şeyi oxursunuz. Bax, o sizin vaxt itkinizi gətirib çıxarır. Dünya görüşündən çox oxuma ehtiyac yoxdur. Sırf konkret olaraq 95% içində nələr düşür, bax, onlar bizdə var. Gəlirik nəyə? Dünya görüşündən üstünə çox durmayın. Əziz yoldaşlar, dünya görüşünün üstünə çox durmayın. Səbəbi odur ki, dünya görüşündən imtahanda 3 dənə, 4 dənə və 5 dənə, 5 dənə suallar verirlər. Elə ola bilər ki, sizə müsahibə girərsiniz. Müsahibədən sonra deyərsiniz ki, keçməyə dünya görüşü verilmədi axı. Dünya görüşündən suallar verilməyən məsələlər də olur. Amma praktika suallar verirlər. Vəzifə proqramı tutalım ki, müraciət eləmişsiniz. Ekoloji və Təbii Sərvətlər Nazirliyinə, hər hansı bir qurumuna müraciət edirsiniz və həmin müstəqil ekspert sizin müraciət edildiyiniz qurumun haqqında dünya görüşünə aid bir sual verir. Fikrimi izah edə bilərəm sizə. Bax, bu halda demək ki, mən dünya görüşünə sual verməyim. Xeyr, əsasən praktika aid suallar verilir. Nə qədər əsasnamə, kitab oxuyursunuz, dərs və sətlər oxuyursunuz, oxuyun, fərqi yoxdur. Məndə dövlət əmlak müfəttişliyi idi, qəşəng bir orqandır, oradan qəbul ola bilərsiniz, indi onun sizinlə danışacağım geniş şəkildə. Fikrimi nəyə çatdırıram? Yəni ki, əsasən praktiki cəhətlərə dair suallar verirlər. Bax, bu dünya görüşündə bu qədər. Gəlirik nəyə? Müraciət etdiyiniz dövlət orqanı vəzifə proqramları, dövlət proqramları var. Vəzifə proqramları, dövlət proqramları nədir? Siz yazın, çatda nəyə sualınız varsa yazın, mən hamısını fikrimi tamamlayan sonra izah edəcəm, yenə deyirəm. Dövlət proqramlarında əsasən olur, məsələn, müraciət eləmişsiniz Qida Təhlükəsiz Agentliyinə. Qida Təhlükəsiz Agentliyinin vəzifə proqramları var. Hansı vəzifə müraciət eləmişsiniz? Tutam ki, fitosanitar nəzarətə müraciət eləmişsiniz və yaxud da ki, sağlamlığın qorunması şöbəsi, filan şöbə, filan şöbə müraciət eləmişsiniz. Bax, burada sizin verə biləcək balıqçılıq haqqında qanun, fitosanitar haqqında qanun, meşə məcəlləsi verilə bilərlər, nə bilim, bir çox qanunlar verilir. Siz də oturub bunun hamısını oxuyursunuz. Mənim demək istədiyim odur ki, onun hamısı oxumaq ehtiyac yoxdur. 100 səhifəli bir kitabdan 10 səhifəli sizə bir material lazımdır, o düşür imtihan. Amma siz nə düşür, onu bilmirsiniz. Ona görə oturub onu oxuyursunuz. Hamısını oturub oxumaq vaxt itkisidir. Aydındırma, fikrimi sizə izah edə bilirəmmi? Bax, bizə lazım olan ümumi müddəalardır. Həmin maddələrin ümumi müddəalarına söhbət gedir. Həmin anlayışlarda nə demək istəyir bizə? Tutalım ki, meşə məcəlləsindən düşübsə, meşə nədir? Meşə məcəlləsi nə deməkdir? Ovlama bileti nədir? Və yaxud da balıqçılıq haqqında qanundursa əgər, balıqovlama bileti nə zaman alına bilər? Əcnəbilər və vətəndaşı olmayan şəxslər Azərbaycan Respublikasında olarkən hansı balıq növlərini ovlaya bilərlər? Bax, bu tipli suallar bizim müsahibə mərhələsində tez-tez verilən suallardan biridir. Eyni zamanda biz müsahibədə dövlət proqramlarından suallar verilir. Dövlət proqramı nədir? Həmin dövlət orqanı əsas naməsi, nizam namələri və həmin dövlət orqanı tabirində olan qurumlar. Məsəl üçün, ekologiya adı çəkirəm, elə onunla da misal gedim. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin tabirində olan qurumlar hansılardır? Məsələn, bir Milli Hidrometeorologiya Xidmətidir və s. və s. və s. Bunların hamısı tabirində olan qurumlar say. Bax, bu bizə pəs eləyir ki, imtahanda nəticəmiz olsun. Bax, mən sizdən mədəniyyət düzənincə suallar verə bilərəm. Mən onu sizə izah edəcəm. Açıq xanım, siz suallarınız nə varsa, hamısının nə suallarınız varsa yazın. Mən başlayayım, indi onları sizə izah edəcəm. Sadəcə bilməyiniz lazımdır ki, bax, belə bir sual verə bilərlər ki, qeyd edin özünüzdə ki, müraciət edəcək dövlət orqanının telefon nömrəsi neçədir? Məsələn, eləsi var 2005, tutalım ki, 115 və ya 169, 105. Bax, bu tipli suallar verilə bilərlər. Müraciət edəcək dövlət orqanı əvvəlki rəhbəri kim idi? İndiki rəhbəri kimdir? Neçənci ildə bu hakimiyyətə gəldi? Kim tərəfindən təyin olundu? Bax, bu tipli suallar verilə bilərlər.
Müsahibə mərhələsinə ümumi götürsək, heç vaxt müsahibə mərhələsində oturanda hər hansı bir sizə sual veriləndə, məsələn, sual veriblər ki, Azərbaycan ilə Ermənistan arasında ən son baş vermiş münaqişə hansıdır? Bu sual sizdə, belə deyim də, biraz çətinlik çəkdi, biraz fikirləşməyiniz vaxt lazımdır, düzdürmü? Müsahibə sizi heç kim öldürmür və hətta ki, kəsmir ki, bu dəqiqə ona cavab verin. 10 saniyə fikirləşin, 15 saniyə fikirləşin. Yəqin olaraq bir tutarlı bir cavab tapın, heç bir cavabınızı verin. Yoxsa, biz siz olan insanı niyə aşağı, çox savadlı insana gedir müsahibə, amma aşağı nəticə əldə edir. Biz siz niyə? Çünki imtahanda özlərini itirirlər. Deyirlər ki, 3 nəfər onun gözünün içinə baxır, elə bilir ki, bu dəqiqə ona cavab verməlidir. Elə bir şey yoxdur. 10 saniyə, 15 saniyə gözdür və ən tutarlı cavabını ver. Və bir də ki, sizə sual versələr ki, tutalım ki, qədim dövrlərdə ən baş vermiş və yaxud da Osmanlılar səfəvi arasında baş vermiş Çaldıran döyüşü, Aniçəsi və harada baş verib. Bu sual sual veriblərsə, siz Səfəvilər dövlətinin başçısı, Osmanlılar dövlətinin başçısı kimdir? Onlar demin. Konkret sual veriblərsə, konkret suala cavab verin. Deyin ki, 1514-cü ilin avqustanın 23-də Çaldıran düzündə Səfəvilər Osmanlılar arasında qanlı döyüş baş verdi. Bax, bunu deyin və s. Demin ki, Uzun Həsən buradan getdi və yaxud da ki, orada. Bu sizə neqativdir. Siz konkret olaraq, nə sual verirsiniz, konkret olaraq da cavabınızı verin. Bu da öz yerində. Gəlirik nəyə? Başlayırıq, demək, ümumi fikir dediklərimizi ümumiləşdirsək əgər, bu qənaətə gələrik ki, müsahibədə uğur olmaq üçün ən çox verilən suallara, test mərhələsi, daha doğrusu qanunvericilikdən olsun, dünya görüşü olsun, vəzifə proqramı olsun, hamısını oxumağa ehtiyac yoxdur. Əsas yerlər var. Əsas yerlər nələrdir, sizə izah elədim. Sizə qanun qalan məsələlər varsa, şəxsi yaza bilərsiniz. Və yaxud da ki, müsahibə mərhələsinə qədər dərslərə qoşula bilərsiniz ki, müsahibədə yüksək nəticə əldə etmiş olasınız. İndi başlayaq sizin verdiyiniz suallara. Oxuyaq, 142 bəli çağrı nömrəsində mədəniyyət üzrəniz suala verilə bilər. Mədəniyyət, yəni ki, Nazirliyinə söhbət gedir. Mədəniyyət Nazirliyində əsasən bu tipi suallar verirlər ki, Azərbaycan Respublikasında olan mədəni tarix abidələr, arxeoloji qazıntıların sual verirlər ki, hansı təbii qoruqlar var, mədəniyyət abidələr hansılardır, neçənci ildə hansı mədəniyyət abidəsi açıldı, və yaxud da ki, Mədəniyyət Nazirliyinin tabiliyyədə olan qurumlar hansıdır, Mədəniyyət Nazirliyinin əlaqə nömrəsi, rəhbəri kimdir, əvvəlki rəhbəri kim olub, Mədəniyyət Nazirliyinin neçənci ildə yaranıb tipli suallar verilə bilərlər. Yəni, hər dəfə deyirəm, bütün nazirlik, bütün komitələr üçün standartdır bu suallar. Təhsil Nazirliyinin necə suallar verilə bilər? Təhsil Nazirliyi, belə deyim də, biraz müsahibəsi qərəz müsahibə olur. Səbəbini deyəcəm sizin qərəz müsahibə olur. Təhsil Nazirliyinin digər Nazirlərin fərqi olaraq, sırf bu işin içində olduqlarına görə, sırf təhsil sahəsində yetişdiklərinə görə təhsil nazirinə biraz qəliz suallar verilə bilərlər. İstər vəzifədən, istər dünya görüşündən, istər bunu hazırlaşan şəxslər əslində xüsusi diqqət yetirməlidirlər nəyə? Qanunvericilikdə olan maddələrə, konstitusiyada olan maddələrə xüsusi diqqət yetirməlidirlər və başlayıb hamısı bir-bir oxumalıdırlar. Daha doğrusu, Elm və Təhsil Nazirliyinə verilən sualların ən əsası budur ki, Elm və Təhsil Nazirliyi neçənci ildə Təhsil Nazirliyidir, neçənci ildə, bax, bu yaxınları verilmişdir, neçənci ildə növbətin ani tarix hansı nömrəli qərarla Təhsil Nazirliyi adı Elm və Təhsil Nazirliyi olaraq dəyişdirildi. Bax, bu sizin üçün vacib olan budur, onu qeyd edeyim. Təhsil Nazirliyinin Elm və Təhsil Nazirliyinin əlaqə nömrəsi, tabelində olan qurumlar, Elm və Təhsil Nazirliyi olaraq Azərbaycan Respublikasında hansı işlər görülüb, hansı işlər görməsi planlaşdırılır. Biz bir də sizə gözlənilmədən suallar verilə bilərlər. Məsəl üçün, sizin özünüz gözləntiniz, bu quruma daxil olsa, bu quruma gözləntiləriniz nələrdir? Bu tipli suallar sizə verilə bilər. Bax, bunun ona görə də nə tipli sual verilərsə verilsin, özünüzü itirməyə ehtiyac yoxdur. Qısa və konkret cavablarınızı verə bilərsiniz. Maliyyə hansı suallar verə bilər? Cəlil bəy, maliyyədə qəşəng suallar verirlər. Əmək və Hansı Sosial Müdafiə Nazirliyi, indi onu Aytan xanım onu deyəcəm, Əmək və Hansı Sosialı. Maliyyədə belə suallar verirlər ki, Azərbaycan Respublikasının dövlət büdcəsi nə qədərdir və yaxud dövlət büdcəsindən hər gələn gəlirlər ən çox faizi hansı sahədən gəlir? Bunlar deməyə sizin üstünlüyünüz, bunlar ödəməyə sizin üstünlüyünüzdür. Azərbaycan Respublikasında gömrükdən, vergidən